İndeksasiyadan sonra pensiyalardakı artımın nə qədər olacağı açıqlanıb. Xəbər xəbər məlumatına görə, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Elnur Abbasov məlumat verib. Elnur Abbasov əlavə edib ki, artıq artımlarla birgə pensiyaların verilməsinə başlanılıb. Onun sözlərinə görə proses bu həftənin sonunda yekunlaşacaq. Şöbə müdiri onu da bildirib ki, həyata keçirilən sosial islahat paketləri pensiya sahəsində Azərbaycanın reytinqlərinin yüksəlməsinə səbəb olur. Ölkəmiz Bu gün həm minimum, həm də orta aylıq pensiyanın alıcılıq qabiliyyəti baxımından MDB ölkələri və Gürcüstan üzrə sıralamada ilk yerdə minimum və orta aylıq pensiyanın nominal məbləğlərinə görə ikinci yerdə qərarlaşıb. O bildirib ki, bu göstərici həyata keçirilən iqtisadi islahatların nəticəsidir. Qeyd etdik ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin göstərdiyi 153 xidmətdən 140-dan çoxu elektronlaşdırılıb. Yəni elektronlaşma səviyyəsi 90%-dən yüksəkdir.